Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Biz bugün qəhrəman şəhidlərimizdən biri olan 44 günlük vətən müharibəsinin qəhrəman şəhidi Ağazadə Rəşadın ailəsinin ziyarətindən gəlmişik. Bugün özümüzə borc bildik ki, vətən qəhrəmanını ziyarət edək və onun ailəsini ziyarət etdikdən sonra dəyərli insanlarla bir yerdə yolumuz gəldi düşdü bizim Dağüstü parkımıza. Şəhidin ili yoxdur, 90-cı ildən bu yana. Vətən üçün canını fəda eləyən qəhrəman oğulların hər biri bizim başımızın tacıdır. Özümüzə borc bildik ki, yanımda gördüyünüz qəhrəmanımız Arifin bizlərə əmanət bacısı olan Sevinç xanımla bir yerdəyik və Sevinç xanım da bugün bizlə bərabər qəhrəman Rəşadımızı ziyarət elədi və borc bildik ki, oradan çıxandan sonra gələk qəhrəman Arifimizi də ziyarət eləyək və bugün burada arxamda gördüyünüz insanlar, xarici vətəndaşlar. Mən tam yaxınlaşa bilmədim. Yəqin ki, bizim Pakistanlılardır ziyarət eləyənlər. Bəli, deməli ki, Azərbaycan öz sözünü bütün dünyada deyibdir. Və bugün bütün dünya, bütün xarici ölkələrdən gələnlərin hər biri Şəhidlər Xiyabanını ziyarət etmədən keçmirlər. Hər birinin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Məqamları uca olsun, ruhları şad olsun. Sevinç xanım, sizə Allahdan səbir diləyirik. Allah Arifin simasında olan, burada yatan 90-cı ildən bu yana olan qəhrəman oğulların hər birinin ruhunu şad eləsin, məkanları cənnət olsun. Siz bugün Arifin xatirəsini yaşadırsınız, həm ana olaraq, həm bacı olaraq, həm qardaş, həm ata olaraq. Arifin hər şey olaraq bugün siz onu yaşadırsınız. Düzdür, Arif artıq xalqın bir qəhrəmanıdır, onu xalq sevir, millət sevir. Amma Arifi biz sizə görə tanıyırıq. Siz onu ürəyiniz gəldiyi qədər, gücünüz yetdiyi qədər tanıdırsınız. Biz görürük, əziyyət çəkirsiniz və bizim də hər birimizin borcudur. Mən kamera arxasında Raziyə xanım sizə təşəkkürümü bildirirəm. Siz də əziyyətinizi halal eləyin, kamera arxasında qalmışsınız. Və biz inşallah ki, bacardığımız qədər, nə qədər canımızda can var, Allah nə qədər bizə can veribsə, öz imkanımız yetdiyi qədər hər zaman sizlərin, siz qəhrəman şəhid ailələrinin yanındayıq. Allah vətənimizi qorusun, xalqımızı, millətimizi qorusun. Bir daha xalqımız, millətimiz şəhid xəbəri ilə oyanmasın heç zaman. Bilirsiniz, qarşıdan da 26 fevral Xocalı soyqırımının anım günü yaxınlaşır. Xocalıda da öz canlarını, qanlarını vətən torpağına fəda eləyən bacı qardaşlarımızın ruhu qarşısında dərin ehtiramla baş əyirik. Xocalı və yanvar ayı, 20-si yanvar ayı bizə 90-cı illərdən qalan əmanətlərimizin, xatirələrinin yad olunması günüdür. Hər birinin ruhu qarşısında baş əyirik, məkanları cənnət olsun, ruhları şad olsun. Allah xalqımızı qorusun, Allah Ali Baş Komandanımızı qorusun. Biz artıq qalib bir xalqın vətəndaşlarıyıq və qalib ordunun qalib lideri seçildi. Biz onu da təbrik edirik buradan cənab prezidentimizə sağlıqlı ömür və Azərbaycanın gələcək işlərində ona müvəffəqiyyətlər arzu edirik. Əziz izləyicilərimiz, biz ziyarətimizi davam edirik və gəldik qəhrəman şəhidimiz. Vətən uğrunda öz şirin canını fəda eləyən, qorxmadan ölümün gözünə diş baxaraq şirin canını vətən torpaqlarına fəda edən Azərbaycanın qəhrəman oğullarından biri. Allahverdiyev Arifin məzarı önündəyik. Allah məqamın uca eləsin, ruhun şad eləsin. Allahverdiyev Arif Füzuli uğrunda gedən döyüşlərdə 92-ci ildə qəhrəmancasına şəhidli zirvəsinə ucalıbdır. Göstərdiyi şücayəti, qəhrəmanlığı bacısı Sevinç xanım bizlər üçün danışacaq inşallah. Sevinç xanım, Allah sizə səbir versin, Arifin məqamı uca olsun, ruhu şad olsun. Onsuz da Allahın qatında ən uca ali məqamlardan birinə yüksəlibdir. Siz sadəcə onu xalqa tanıdırsınız, sima olaraq tanıdırsınız. Nə qədər ki, Azərbaycan xalqı var, millət var, hər zaman sizin qardaşınız yaşayacaqdır. Dəyərli izləyicilərimiz, şəhidlərin şahidləri hər zaman dəyərli qazilərimizdir. Mən hər zaman qeyd edirəm ki, onlar bizim canlı şəhidlərimizdir. Fərqi yoxdur. Yəni, əli ayağı olmayan, əli olan, ayağı olmayan heç bir fərqi yoxdur bizim üçün. Çünki biz hər zaman fikirləşirik, psixoloji cəhətdən belə o bomba dumanın içində yaşayan, o ətrafında olan dostlarını, tanışlarını o döyüşdə, o bombanın içində fəda eləyən
qəhrəman insanlar var, qəhrəman oğullar var. Bugün yanımda o qəhrəman oğullardan biri də İsa bəydir. İsa bəy biz artıq neçə ildir ki, 2 ildir, 3 ildir şəhid məclislərində görürük. Düzdür, əvvəldən tanımasaq da, sizləri də bizə tanıdan bu qəhrəman oğullar oldu. 44 günlük vətən müharibəsinin oğulları, 92-nin oğulları, fərqi yoxdur. Şəhidin ili yoxdur, heç qazinin də ili yoxdur. Allah sizə də can sağlığı versin. Sizə də ayrıca təşəkkür edirik ki, bugün elə Sevinç xanımın bir zəncinə gəldiniz, Arifi ziyarət elədiniz. Hər zaman siz şəhidlərin ziyarətində olursunuz. Biz sizə nə qədər təşəkkür eləsək azdır. Düzdür, biz vətən üçün, xalq üçün, millət üçün hər zaman bacardığımız qədər arxa cəbhədə çalışırıq nələrsə elə. Siz amma ön cəbhədə döyüşmüsünüz. Ön cəbhədə döyüşərkən belə müharibə bitəndən sonra arxa cəbhədə də öz döyüşünüzü davam edirsiniz. Qəhrəman şəhidlərimizə, qardaşlarınızı unutmursunuz. Mən istəyirəm ki, ilk öncə Sevinç xanım Arif haqqında danışsın, sonra sizə söz verək. Sevinç xanım, Arifin könüllü olaraq döyüşə getdiyini dediniz, Füzulidə şəhid olub, Qırmızı Bazarda, komandirinin məzarını göstərdiniz hətta. Bu barədə bir ətraflı siz danışmaq. Arif kimdir, Arif necə böyüyüb, necə gedib döyüşə? İlk öncə hamıza təşəkkür edirəm. Razi xanım, Dəniz xanım, dediyiniz kimi bir zəngimlə İsa bəyə də gəldi. Şəhidlərin qardaşı deyərdim ona da. Biz tədbirdən çıxıb bir kəlməmlə siz sözümü yerə salmadınız. Yerə gəlsəydi yorulardınız. Neçə tədbirdən çıxıb ev özə də gedə bilərdi. Sadəcə olaraq verdiyiniz qiymətə görə sizə minnətdaram. Hər iki bizə, hər üçü bizə. Sağ olun ki, gecənin bu vaxtında şəhidimizin ziyarəti gecəyə gündüzə baxmır, söz yox. Düz. Amma ki, gecənin də öz gözəlliyi var. Çox sağ olun. Qaldı Arifə. Arif mənim doğrudan da qəhrəmanımdır. Çünki şəhid adı gələndə, şəhid Arifin bacısı, şəhidlərin bacısı deyəndə o adı da mənə Raziyə xanım verib. Boynuma alırım, düzün deyim, hətta onun diplomunu da verim mənə şəhidlərin bacısı, qardaşlarını. Arif çox yaxşı uşaq idi. Ana məmşəvə deyərdi ki, Arif, araba dalsın da sənə çırparam, apolağacı ilə biz araba deliyim. Sözə baxan uşaq idi. Qarbona gedirdi, dərziliyə gedirdi. Məktəbində yaxşı oxuyub, şərəf nəfəsində olub şəkilə. Harada oxuyub məktəbi? Sumqayıt şəhərində doğulub boya başa çatıb, 21 nömrəli məktəbdə, sonra da 30 nömrəli də davam eləmişik. Arif orta məktəbi qutaranda hər idman akademiyasına daxil oldu. Boksa gedirdi Arif. Hər şeyin yarımçıq bıraxdı. İdmanın da, qarmonun da, dərziliyin də hərbi hissəyə getdi Xabarovski vilayətinin əskəriyin. Orada eşidəndə Xocalı hadisəsini bayaq vurğuladınız. Xocalı hadisələrində mart ayında Arif Xabarovskida evə buraxılan anda eşidib ki, bəs bizi qırıblar da bizim soydaşlarımızı, körpələrimizi. Hərbi biletini orada cırıb atıb. Ondan orta Arifə cəza vermişdilər. Hərbi biletinə görə. Bir müddətdə gec gətdi, göndərdilər evə həmən hərəkətinə görə. Amma bu vətənpərvərlikdən irəli gəlirdi də, etirazını eləmişdi Rus ordusuna, bu belə deyin. Nəysə, gəldi, heç Arifə biz doyunca görmədik, Dəniz xanım, əziz izləyicilərimiz. Biz doyunca görmədik. Bir bacım var balaca, ona bir dəfə deyib ki, şeydir, müharibə olsa gedəcəm. Neçə yaşında gedib müharibə? 21 yaşında. Televizorda baxanda rəhmətli Çingiz Mustafayev onu da ziyarət elədik hamımız bir ki. Bircə çağırışı var idi onun ki, qeyrəti olanlar gəlsin. Arif də o çağırışa gedib Nərmanov klubuna Sumqayıtda adın yazdırıb könüllülərə. Bizim bundan xəbərimiz yoxdur da. Günlərin bir günü səhər-səhər elə həmin bacımla, Yaqut bacımla vidalaşıb səhər-səhər. Körpəyə o məktəbə gedmirdi. Gedir, yadımdadır. Gedib ki, bacı, mən getdim. Anama deyərsən, ağlamasın. Vətən dardadır. Harayına çağırıb. Mən də gedməliyəm. Nəysə, Arif gedib Füzuliyə. Füzuli uğrunda döyüşlərdə. Qırmızı bazar. Ondan sonra Xocavəndəcən gediblər, döyüşüblər. Yazıqlar olsun ki, yəni torpaqlarımız əldən gedib, döyüşəndə 5 nəfər əsir düşüb, kömək gəlməyib. O 5 nəfərin içində də komandir Rasim İbrahimov yaralanıb.
boylu buxunlu oğlan imiş. Arif girib koltuğuna dartıb ki, xilas eləsin də. Amma mühasirədə olublar ha. Ermənilərlə də döyüşəndə 28 ermənini vurublar 5 nəfərə. Əmr eləyib ki, Arif at məni qaçın da, hamınız gedin. Geri gedin də ölməyin, şəhid olmayın. Qoymayıb yerdə. Erməni də bunları snayperlə görüb ki, döyüşürlər də. Bunlar bunları qırır, bunlar da təslim olmur. Hamısını snayperlə ürəklərindən, şəxsən Arif ürəyindən vurulubmuş. Atamın dediyi. Nə vaxt öyrəndiniz Arifin şəhid olma xəbərini? Nə vaxt gəldi? Biraz qısa danışdım vaxtın müddətinə görə. Arif o 4 ay müddətində 4-5 ay döyüşüb. Çox cəsurluqla döyüşüb. Döyüş yoldaşlarının dediyinə görə sağ qalanların deyir, ayaq üstündə döyüşürdü. Biz deyirdik, uzan. Arif deyirdi, o ermənini mən ayaq üstündə. O kimdir ki, mən oradan gizlənim? Nə vaxt, necə sual verdi, unutdum. Yəni, şəhid olma xəbərini nə zaman eşitdiniz? Biz cəmi bircə dəfə imişdiyə xalam gəlib Füzulidən. Bir saatlıq deyəsən qonaqları olub, onda da hələ atam axtarışa verdi ki, mənim oğlum hanı, bilmirdik biz Füzulidədir. Könüllü gedib, bax, o vaxtda hərci mərcili idi, bilinmirdi ki, harada tapacaq uşağımızı. İnanın ki, Arif öz əhqabısında döyüşüb, öz əhqablarında. Eşitdik ki, bir gün xəbər gəldi ki, xalam deyib yola salanda ki, Arif getmə, başa dönüm. Döyüşmüsən də 2 ay nə qədəsə, gedmə də bəsidir. Deyib ki, yox, yox, mən yarım çıx qoya bilmərəm. Gedə-gedə, dönüb baxıb, sonuncu baxışlarıymış da yazıq uşağı. Nəsə, günlərin bir günü bizə gəldilər ki, oğluz, atam, sən demə bilirlər. 11 gün Füzuli, Sumqayıt, hamısı yığışıb gedirmiş imişdi o mağrabə. Anama gəldilər, dedilər ki, oğlun yaralanıb səni istəyir. Sən demə Arif şəhid olub. Məzarı da qazılıbmış rayonda, yeri də, bütün hamı bizi gözləyir, mənlə anama. Mamam çox uzun danışmayayım, dedi ki, mənim oğlumun ölüsü də, dirisi də, ürəyinə damıb da anadır. Gətirin bura, evimə, Sumqayıta. Bir məktub yazdı, qonşumuzla, dayımla yola saldı, o məktubu oxuyub, qardaşımı gecə ilə gətdilər, elə söz vaxtına çatarkən. Gecə ilə gətdilər, qəhrəmanlığına görə, sücayətinə görə Arif Sumqayıtda dəfn olunmadı. Komandiri ilə Bakı xiyabanına gətirdi, böyük izdihamla, fərəh hissi ilə qodayım, indi deyim, biz Arifi dəfn elədi, şəhidliyi zirvəsinə ucaldı mənim qardaşım. Anam şəhidlər xiyabanında dəfn eləyəndə dedi ki, Arif, nə qədər milləti izdihamı, imamın üçünə üçü düşüb, yetisinə yetisi. Mən çox yerdə bunu deməmişəm, Raziyə xanım. Arifin 40-40-ına düşüb imamın, yetisi də yetisinə üçüsü. Heç kimə belə şey qismət olmur da təsadüfən. Demək, imam kimi gediblər də bizim şəhidlər. Bəli, seçilənlər. Mən bugün fəxr eləyirəm, şəhidlər xiyabanına qalib kimi gəlirik. Sevinə-sevinə gəldi ki, qardaşımın qisası alınıb. Böyük vətən 44 günlük müharibəmizdə. Ondan sonra antiterror şəhidlərini unutmayaq. 13 sentyabr şəhidlərin. Aprel şəhidlərin 2016. Mən bütün şəhidləri eyni gözündə, Arif gözündə baxıram və illəri seçməmişəm heç vaxt. Bəli, ili yoxdur. Hər birinin qarşısında baş əyirəm. Yəni, körpə Arifləri, indiki əmi deyək, dayı deyək, körpə oğullar. Qisasını aldı həmən torpaqlarda, həmən erməni ərazisində olan torpaqlarımızda. Bugünkü gün biz fəxr eləyirik ki, azad torpaqlarda, Azərbaycanda yaşayırıq. Sağ olsun, hər dəfə dediyimə görə Ali Baş Komandamıza, Müzəffər Ordumuza, sağ olsun qazilərimiz. Təşəkkür eləyirəm, hər dəfə Arifi ziyarət eləyirsiniz, Üsəbəy. Təşəkkür eləyirəm, Raziyə xanım. Dəniz xanım, vətənpərvərlər, sizlər mənim qardaşlarıma dəfələrlə yazar, şiirlər yazıb, monologlar, hekayələr yazıb, çap eləmişsiniz. Ona görə də siz də var olun ki, mən ən azından 4 il deyim ki, siz bizlərin yanında olmuşsunuz, təmənnasız. Boynuma alım ki, kiminsə yaxşılığın demək lazımdır. Bilirəm, Allah bilməlidir, amma bəndələr də dəyər verməlidir. Sizin gecənin bu yarısında cavan qızsınız, siz də bir evlat qoyub evdə mənim qardaşımı ziyarət eləyirsinizsə,
sizə minnətdaram. Çox sağ olun. Sizin borcumuzdur. Allah sizin də əzizlərinizə rəhmət eləsin, dünyadan gedənlər üzə. Bizlərin həmişə yanımızda olun. Çox sağ olun. Var olun. Allah Arifin də məqamını uca eləsin, ruhu şad olsun. Mən yenə təkrar edirəm, nə qədər elə bizim millətimiz var, xalqımız var, sizin övlad qardaşınız, elə övladlar, bizim qardaşlarımız hər zaman yaşayacaqlar. Mən istəyirəm sözü bizim qəhrəman qazimiz İsa bəyə verim. Bugün siz də buradasınız, elə Arif haqqında var, neçə ildir ki, 3 ildən çoxdur, biz bir-birimizi tanırıq, şəhid məclislərindəsiniz. Biz hər zaman mən deyirəm ki, biz bunu ümumiyyətlə insanlara çatdırmalıq. Biz mənəvi dəyərlərimizi hər zaman qorumalıyıq. Mənəvi dəyərlərimizi siz o ağır döyüşləri keçə-keçə belə hal-hazırda şəhid ailələrinin yanındasınız, şəhid məclislərindəsiniz. Belə hara getsək sizi orada görürük. Siz əvvələ izləyicilərimizi salamlayıram. Hər kəsə can sağlığı, sizlərə can sağlığı, uzun ömür arzulayıram. Sevinç bacıcaz. Onun kimi. Şəhidləri o zaman unudulur ki, şəhidləri yad eləməsin. O zaman unudulur. Bir vətəndaş olaraq, bir veteran, bir qazi olaraq bizim borcumuz üçün şəhidlərin yanında olmaq. Amma biz heç zaman, bizim üçün fərqi yoxdur, ya birinci, ya ikinci. Yəni şəhid şəhiddir. Birinci də, ikinci də, 20 yanvar. Hər bir iş bizim üçün əziz və doğmadır. Biz bu torpağın evlatlarıyıq. O Azərbaycanın, müstəqil Azərbaycanın, qalib Azərbaycanın. Biz ömrümüzün sonuna qədər şəhidlərə borçluyuq. Sizlər də var olun ki, belə mütəmadi olaraq belə bir çıxışları, belə şəhid ailələrin, qazilər, veteranların yanında olub dəstək verirsiniz. Sizlərə can sağlığı, üzr ümr hazırlıq. Allah təala cəmi şəhid qardaşlarımızın ruhunu şad olsun. Amin, amin. Allah səncərdə dayanan hal-hazırda vətən xidməti çəkən Azərbaycanın bayrağını bu soyuqda, qarda, qışda, soyuq demədən, isti demədən o bayrağın kölgəsində vətən keşiyi, düşmənlə üzbəüz səncərdə dayanıb vətən keşiyi çəkən hərbiçilərimizi qorusun. Rütbəsindən asılı olmayaraq hər biri bizim üçün bir qəhrəmandır. Buradan da demək istəyirəm ki, bizim hər birimizin duaları hərbiçilərimizləndir. Qarabağ Azərbaycandır, şəhidlər hər zaman bizim başımızın tacıdır. Dəyərli izləyicilərimiz, həmkarım qeyd etdiyi kimi, bizim üçün yəni saatın, vaxtın, zamanın önəmi yoxdur. Bu vaxt, bu saatlarda özümüzə borc bildik. Yiğit qəhrəman oğullarımızdan biri olan Şəhidlər Xiyabanında uyuyan Arif Allahverdiyevin məzarını ziyarət edək. Vətən torpaqları uğrunda canını fəda edən yiğit qəhrəman qardaşımızın ruhu qarşısında dərin ehtiramla baş əyirəm. Mən hər zaman deyirəm, bu oğullar, bu qəhrəman yiğitlər mənim doğulub boya başa çatdığım Doğma Qarabağımı, o cənnət məkan Qarabağımı mənfur düşmən tapdağından azad etdilər. Bugün bütün şəhidlərin ruhları çatdı. Azad Qarabağın səmalarında rahat dolaşır onların narahat ruhları. Çünki 44 günlük vətən müharibəsində məhz Arif kimi yiğit qəhrəman oğullarımızın qisasları alındı. Məhz Arifin timsalında olan bütün oğullarımızın ruhları Qarabağın torpağında rahat dolaşmaqdadır. Mən fəxr edirəm bugün bu məzarı ziyarət etməkdən. Ona görə ki, Sevinç xanım, mənim gəncliyim, arzularım, xəyallarım hər biri o doğma torpaqda qalmışdı. O torpaqlardakı, o torpaqlarda 30 il bundan öncə Arif kimi igidlərin qanı axıdılmışdı, şəhid olmuşdular. Bugün Arifin qisası alındı, bizlərin hər birinin qisası alındı. Mənfur düşmənlərdən bizim torpaqlarımız azadlığa çıxdı. Bugün rahatlıqla Qarabağ Azərbaycandır deyirik. Bugün rahatlıqla Xocalımızda, Ağdamda, Füzulidə, Zəngilanda, Xankəndində Azərbaycan bayrağı dalğalandığı günü gördük. Allah bunu bizə nəsib etdi. Ali Baş Komandanın müdrik siyasəti və igid oğullarımızın dəmir yumruğu bir oldular və xalqın birliyi nəticəsində bugün biz düşmənlərə meydan oxuyuruq. Qarabağ Azərbaycandır. Vətən sağ olsun. Vətən sizi, siz vətəni unutmadınız. İgid oğullar, ruhunuz qarşısında baş əyirəm.